Baş sponsor Premium Park Neftçiler Yaşayış Kompleksi təqdim edir. Mənə motor ver! Bildim de zapsas tuşanız attı, motor ver, motor ver. Kışın en alqışlı, ilin en gülmeli günleri gelir. Nedir? Şirin. Yeni ilə en büyük qar topunu onlar hazırlayır. Birincimiz başlayır. Komedi Xanadan Qar Topu adlı solo konsert. Sevindirin bizi bayram günü. Gülüş doyunca, 3 gün boyunca. Divijeniya. Bu mahnını kim oxuyub dediniz? Gypsy King. Dekabrın 19-u, 20-si və 21-i. Yenə həmin şamlardan düt-düt-düt-dürüm. Heydər Əliyev sarayında. Girirsən o yerə çıxmaq istəmirsən. Biletlər iTicket az və şəhərin bütün kassalarında. Yox. Bu konserti kaçırmayın. Qoy dostlar sevinsin, düşmənlər çatlasın. Baş sponsor Premium Park Neftçilər Yaşayış Kompleksi. Xüsusi sponsorlar Abşeron Ticaret Mərkəzi, Predo Azərbaycan. Sponsorlar Nescafe, Coca-Cola, Bolkart. Utanmırsan sən, çəkəcəm atadan bacıma. Mərziyə, necəsən Mərziyə həyatım? Sənsin baxır o. Gör, bəyənirsən. Sən bu şubanı mənim bacım üçün alırsan. Bəli, uşaqlarımın anası üçün. Bu kızın boyu yox, yox, 1.90 var idi. Mənim də bacım 1.52-dir. Ay Mustafa, gəl həmən anlattı. Maşın xotlanmır, zəhmət olsa götürün bunu aparaqda servizə. Mən bir dənə baxım yoxlayım, belki elə buradadır problem. Kimdir bu? Yoldaşım diyor benim. Düşeceğim. Bir dakika dayan. Sen bilsin ki sen maşından düşen de çırpacaklar. Düşersen. Neçə vaxt onsuz da müdür məndən əsəbidir. Məni çıxardıb yerimə xanım gətirmək istəyir. Onu istəyirsiniz? İstəyirəm. Hə, qız gəlsin, hə? Ay, sarı saç olsun. Bəh, bəh, sarı saç olsun. Biraz belə hündür boy. Aa, hündür daha da. Loğman, sən nə edirsən? Əlvida Loğman. Evet. Bacı, hədiyəlik balımız var. Evet. Sən nə istəyirsən? Kristal Rezidensi nə aldım? Almışsınız bəli. Remontunu elədi. Eləyirsiniz bəli. Əl çək də məndən də. Bazınızın belin bağlısı qırmızı lenta ilə. Ay, onda nə dediniz? Dediniz ki, 7 oğul istərəm, bir dənə qız gəlir. İndi mənim 8 dənə uşağım var. 7 oğlum, 1 qızım. Bu 8 dənə uşağı mən 2 otaqda nətər saxlayım? Dünən mənim Adgül müydü? İş yoldaşlarım gəlib sizin mağazaya. İki dənə şey götürdülər. Bir şalvar, bir kofta. O paltarları qaytarmalıyam. Problem yoxdur mənim. Onda yaxınlaşa kassaya. Mənim ümumi bir yerdə elədiyi 236 manat. Sizin işçilər ödənişi kartlar elədilər. Biz də həmən pulu qaytaracaq həmən karta. Yayımın baş sponsoru Berkti. Xüsusi sponsoru Oyal Məktəb Ləvazimatları. X-Lady. Sponsorlar 175 yük daşıma və evakuasiya şirkəti. Femina Xəz Qalereyası. Kristal Residence Suraxanı. Kadrlar şöbəsi. Bazar günü saat 20-də. Xəzərdə.